Salam aleykum hanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Kanalımda xoş gördük sizləri. Bugün mən mətbəximdəki pəncərəmin pərdəsini yuyacam. Mən ağ tüllərimi yuduğum zaman bir çox üsullardan istifadə edirəm. Onların daha ağ olması üçün bir çox üsullardan istifadə edirəm. İndi də həmin üsullardan birindən istifadə edəcəm. Elə pərdəmi yumuşcan həmin üsullarla sizləri də tanış etmək istəyirəm. Burada deməli yucu tozu var, yumşaldıcı var. Bunlar heç, bunlar onsuz da istifadə olunur. Bunlardan əlavə, xanımlar, burada sirkə var, şəkər tozu var, qabartma tozu var və qabıya maşın üçün olan tablet var. Yəni, bunların hamısından eyni vaxtda istifadə etmirəm. Bir dəfə tabletdən istifadə edirəm, bir dəfə qabartma tozundan, bir dəfə şəkər tozundan, bir dəfə də sirkədən. Hər hansı birindən istifadə edirəm. Bu dəfə ya şəkər tozundan istifadə edəcəm, ya da qabartma tozundan. Çünki bu ikisi heç, bunlar onsuz da istifadə olunur. Çünki sirkə, yəni hər xanımda olmaya bilir, ağ sirkə. Həm də sirkənin yəni ağartdığını, ağ paltarları, ağ tülləri, ümumiyyətlə ağ paltarları, ağ dəsmalları ağartdığını xanımların çoxu bilir. Yəni buna gərək duymuram, ona görə bu da burada qalsın. Qabiyan maşın üçün olan tabletin də pərdələri ağartdığını bir çox xanımlar bilirlər. Ona görə bu da burada qalsın. Yəni, xanımların çoxunda olmaya bilir. Bütün xanımlarda olan, yəni, olacaq bir şeylərdən, üsullardan bugün istifadə etmək istəyirəm. Şəkər tozu, bir yemək qaşığı qədər şəkər tozu və bir paket qabartma tozu. Bu, hər bir xanımın evində var. Mən bunların hər birindən istifadə etmişəm, yəni hər dəfə yuyanda birindən istifadə edirəm və nəticədən də həmişə məmnun qalmışam, gözəl də effekt verirlər. Bu dəfə mən şəkər tozundan istifadə edəcəm. Fərqi yoxdur, qabartma tozundan da istifadə edə bilərəm, şəkər tozundan da. Yəni, bu dəfə şəkər tozundan istifadə edəcəm. Şəkər tozu və qabartma tozu ən münasib, yəni üsullardır da, yəni qiymət cəhətdən də ən münasib üsullardır. Bütün xanımlar bu üsullardan istifadə edə bilərlər. Xanımlar, yəni bir pərdədir, bir tüldür. Yucu tozu o qədər də lazım deyil. Yəni bu qədər bəsdir. Deməli, bu tabletdən başqa, bu üçündən hər hansı birini istifadə etsək, xanımlar, yucu tozunun üzərinə tökürük. Mən şəkər tozundan bu dəfə istifadə etdim. Tökürük, bir tək tablet pərdənin üzərinə qoyulur. Yumuşaldıcı unutdum. Xanımlar, mən uzun müddətdir ki, yumuş tapa bilmirəm. Həmişə mən yumuşdan istifadə edirdim. Ən çox sevdiyim yumuşaldıcı yumuş idi. Yumuş olmadığı zaman Vernildən və Lenordan istifadə edirəm. Ancaq Lenoru heç bəyənmirəm. Yəni, məcbur qalanda Lenordan istifadə edirəm. Yumuş olan yerdə Vernildi də o qədər bəyənmirəm. Ancaq neçə aydır ki, mən yumuş tapa bilmirəm. Bəlkə də şəhərdə marketlərdə var, yəni mən çox çıxa bilmirəm. Yanımızda, real marketdə bir çox marketlər var ki, orada artıq mən yumuş tapa bilmirəm. Xanımlar sual edənlər ki, yumuşaldıcını pərdəyə niyə vurursunuz? Yəni, yaxşı iyi gəlməsi üçün. Gözəl iyi gəlir, pərdəni çəkəndə o tərəfə, bu tərəfə pərdən ki, səhər duruq çəkirik, günəş içəri vursun. Yəni, gözəl, xoş iyi vurur insanı. Belə. Mən pərdəni xanımlar 30 dəqiqəyə qoyuram, yarım saata. Yarım saata qoyuram.
30 dərəciyə qoyuram və 800 sıxmaya qoyuram. Bir də onu sizə qeyd edim ki, mən pərdə yolu qurtarandan sonra mən bu pərdələri ütüləmirəm. Elə maşından çıxdığı zaman nəm-nəm uşaqlara verirəm, yəni asıllar, ütüləmirəm. Əslində mən hər bir şeyin ütülənməsinin tərəfdarıyam, yəni ütü işini çox sevirəm, hər bir şeyi mən ütülüyürəm. Hətta pəncərə sildiyim əskiləri, toz əskilərini belə ütüləyirəm. Sadəcə bu pərdələr çox nazik olduğu üçün, yəni mən bunları ütüləmirəm ki, yəni yana bilərlər. Ola bilər, bəlkə xanımlarda elə ütü var ki, onu ütüləyə bilirlər, məndəki ütülərindən olmur. Yəni, yana bilərlər. Ona görə də nəm halda çıxardıram, verirəm uşaqlar asır, heç bir qırış falan da olmur. Düzdür, pərdənin altından asdığım günlüyü ütüləyirəm, onu ütüləyirəm, o heç. Ancaq tülləri, məndəki olan tülləri mən ütüləmirəm, qorxuram, yəni ütüları yandıra bilər. Çox incədilər, nazikdilər. Belə, vurum yusun. Bəzən xanımlar deyirlər ki, biz paltar yuduğumuz zaman, yəni yaxşı köpük etmir. Amma gördüyünüz kimi çox gözəl də köpük edir xanımlar. Yəni yüzü toz elə də çox tökmədim. Mən Ariel-dən istifadə edirəm, yəni məmnunam. Xanımlar, pərdəmi astım, oldu tərtəmiz, rəhmətli yanam demişkən, oldu çiçək kimi. Rəhmətli yanam çox təmizkar xanım idi, silib süpürürdü, yub yığışdırırdı, axırda kənardan öz gördüyü işlərə baxıb, deyirdi ki, oldu gül kimi, çiçək kimi. Həqiqətən də oldu çiçək kimi. Xanımlar, elə şeylər var ki, kameradan hiss olunmur. Ola bilsin, siz baxıb deyirsiniz ki, nə fərqi var elə həmin pərdədir? Xeyr, yaxından hiss olunur, yuyulandan sonra yəni hiss olunur. Ümumiyyətlə, mən mətbəxdəki pərdəmi tez-tez yuram. Çünki mətbəx ən çox olduğumuz yerdir. Məndə də oğlan uşaqdılar, tez-tez pərdəni o tərəfə, bu tərəfə çəkirlər. Mənə də elə gəlir ki, pərdəyə çox əl toxunduqca pərdə çirklənir. Yəni, mənə elə gəlmir, elə əslində elə o cürdür. Ona görə də tez-tez yuyuram. Oldu gül kimi, çiçək kimi. Otaqların pərdələrini, yəni gündə iki dəfə səhər o tərəfə çəkirəm, gün şüası, günəş şüası evə düşsün. Bir də axşamüstü pərdələr çəkirəm ki, evinci görünməsin. Ancaq mətbəxtdə bütün günü o tərəfə çəkilir, pərdə bu tərəfə çəkilir, ona görə də tez-tez yumaq lazımdır. Belə. Doğrudan da təmizliyi gözəllikdir. Adamın ürəyi açılır baxanda, təmizlik işlərini görəndən sonra, bitirəndən sonra, kənardan öz işlərinə baxanda adama xoş gəlir. Xanımlar, mən sevirəm pərdənin arxasından güllərə tamaşa eləməyi çox sevirəm. Gözəl görünürlər. Birazdan güllər daha çox çiçək açacaqlar, daha gözəl görünəcəklər. Paketlərimin hamısını yuyuram, quruduram, silirəm, qatlayıb belə bu düzənləyicinin içərisinə yığıram. Səhv etmirəmsə, bunun içərisində dəsmal almışdım. Bunun içərisində yığıram, səliqəli qalır. Lazım olanda, yəni əlimi uzadıb götürürəm.
Bəzilərini, yəni bir neçəsini mətbəxdə səbət var, onun içərisinə yığıram, əl altında olsun, lazım olanda uşaqlar da tapa bilsinlər. Qalanlarını isə qatlayıram, səliqəli yığıram bu düzənləyicinin içərisinə. Bu paketlərdən yəni hamının evində var. Alış-veriş etdiyimiz zaman içərisində nəsə alırıq. Evimizə qonaq gəldiyi zaman içərisində nəsə gətirir. Mən bunları atmıram, səliqəli yuyuram, quruduram, yığıram. Qonaq getdiyim zaman mənə də lazım olur, içərisində nəsə aparıram. Evə qonaq gələndə ona pay qoyuram. Ola bilsin ki, bəzən qonağa lazım olur, istəyir ki, paket var, mənə bir paket verin. Yəni, ehtiyat üçün saxlayıram. Onu da qeyd edim ki, xanımlar bəzən mənə irad bildirirlər ki, sizdə göstərişdir, hər şeydən çoxdur. Xanımlar, bu adi paketdir, bunlardan hamı da var. Yəni, hər birimiz alış-verişə gedirik, hər birimiz evimizə nələrsə alırıq. Yəni, bu paketlərdən də hər kəsdə var. Gördüyünüz kimi, mən bunlardan da yəni, yığmışam çoxlu. Bu da o mənaya, o anlama gəlir ki, mən ümumiyyətlə sevirəm. Hər bir şeydən ehtiyatda olmasını mən çox sevirəm. Ola bilər ki, bəzi xanımın evinə gedərsən, bir paket istəyərsən, valla o bir paketi tapıb insana verə bilmir. Bəlkə də məndən daha çox alış-veriş edir həmin xanım. Amma bir paket istəyəndə o paketi tapıb verə bilmir. Ancaq mən yuyuram, səliqəli saxlayıram, lazım olanda da yəni əlim, necə deyərlər, yerdə qalmır. Onu demək istəyirəm ki, mən yəni ehtiyatı sevirəm. Bu da elə bir, yəni bahalı bir şey deyil ki, bunlar deyəsiniz ki, göstəriş üçün almışsan. Xanımlar, mən burada paketlərimi yığa-yığa, xanımlara bir məsləhətim var, bir tövsiyəm var. Burada məni izləyən xanımların çoxu, sağ olsunlar, İnstagramda da məni izləyirlər, orada şəxsiyə mənə yazırlar, məsləhətlər istəyirlər. Yəni, həm özlərindən böyük bir xanım kimi, yəni analar yaşında olan bir xanım kimi, həm dindar olduğum üçün müəyyən məsləhətlər istəyirlər, köməklər istəyirlər. Mən də bacarlıqlarımı, bildiklərimi sevə-sevə onlarla paylaşıram, bölüşürəm. Bəzən yazırlar ki, filan mövzuda mənə köməklər, filan mövzuda paylaşım et və s. və s. Mən indi həmin xanımlara bir məsləhətim var, bir tövsiyəm var. Xanımlar, mən yəni yaşlı bir xanımam, düzdür, o qədər də yaşlı deyiləm. Ancaq mən yəni yaşlı olmağımdan 50-yə yaxın yaşım var, əslində yaşlıyam. Yaşlı olmağımdan da gurur duyuram. Yəni, hər bir yaşın öz gözəlliyi var. Yəni, yaşlıyam deməkdən heç də çəkinmirəm. Mən yaşlı bir xanımam. Həm də səhhətimdə problemlər var, xəstəliklərim var, canım ağrıyır. Bütün bunlara rağmən evdə 3 oğlum var. Onların, yəni qulluğunda durmaq, onların yeməyi, onların paltarını yuma, ütüləmək, ev işləri hamısı üstümdə. Böyük oğlumdakı maşallah, yəni 10 xanım lazımdır ki, onun nazını çəksin. Böyük oğlum 27 yaşı var, ancaq çox kaprizli, yəni uşaqdır. Yeri gələndə hər şeyə qarışır, yeri gələndə yəni hər bir şeydə qüsur tapır. Yəni çox təmizkar uşaq olduğu üçün hər bir şeydə qüsur tapır. Mənim heç işlərimi bəyənmir. Məni qoymur YouTube-la, Instagram-la məşğul olmağa. Yəni məni çox istədiyi üçündür o da. Deyir ki, həftədə 10 gündə bir dəfə paylaşım elə hobbi olaraq. Yəni belə özünü yorma. Yəni, bütün bu çətinliklərə rağmən bir Instagram səhifəsi işlədirəm, bir YouTube kanalı işlədirəm. İnşallah fikrim var ki, ikinci bir YouTube kanalı açam. Sadəcə oğlum mənə mane olur. Çünki mən burada dini paylaşımlar edirəm. Çünki hər kəsin özünün maraq dairəsi var. Baxıram ki, burada dini mövzularda olan paylaşımlarım yaxşı izlənilmir. Buradakı xanımları daha çox səliqə-səhman, təmizlik yəni maraqlandırır. Olsun,
hər kəsin, yenə deyirəm, öz maraq dairəsi var. Mən düşünürəm ki, ikinci bir kanal açım, orada ancaq həftədə 3 kərə, 4 kərə dini paylaşımlar edim. Yəni, dinə maraq olan xanımlar da həmin kanalıma buyurub izləsinlər. Sadəcə oğlum hələli mənə maneçlik törədir. Yəni, xanımlara, gənc xanımlara nə demək istəyirəm? Deməyin ki, əl uşaqlıyıq, uşaqlarımız bizə maneçlik törədir, çətindir, heç bir işlə məşğul ola bilmirik. Xeyr, mənim böyük oğlum, valla elə 10 uşağa bərabərdir. Yəni, onun ağzını çəkmək, oğulluğunda durmaq. Yenə qeyd edirəm, bir İnstagram səhifəsi işlədirəm, bir YouTube kanalı işlədirəm. İnşallah ki, oğlumu razı salacam. İkinci bir YouTube kanalı açacağım və əlavədə bir onlayn biznes var xanımlar. Həmin biznesə, həmin komandaya qoşulmaq istəyirəm. Sizə də məsləhət görürəm. Düzdür, onlayn biznes deyəndə biraz qulağa inandırıcı gəlmir. Mənim özümə də İnstagram səhifəmdə şəxsimə gündə bəlkə 10 kərə, 100 kərə yazırlar. Oxumadan silirdim. Ancaq bir yaxın xanım var, ehtibar elədiyim bir xanım var. Həm İnstagramda, həm də YouTube-da, YouTube kanalımda məni izləyən daim izləyicimdir. Həmin xanımla WhatsApp-da da əlaqələrim var. Həmin xanım da evdar xanımdır, Nərminə xanım. İki uşaqlı xanımdır. Evdən oturaraq, evində oturaraq öz işini idarə edir. Yəni, həmin xanım mənə bu işin yəni dərinliklərini başa salıb. Yəni, yenə də deyirəm, oğlum mənə maneçlik törədir. Mən həmin komandaya da qoşulmaq istəyirəm. Çünki xanımlar, bizim itirəcəyimiz heç bir şey yoxdur. Yəni, bizdən heç bir şey getmir. Sadəcə maraqlanaq, inandığımız bir insan bizi yönləndirsin. İnandığımız və yaxud da inanmadığımız burada, yəni bizim itirəcəyimiz bir şey yoxdur. Birini qoyub birini danışıram. Mən YouTube-a gələndə 3 ay YouTube-u işlətdim, sonra YouTube-u bıraxdım. Həm mənə çətin gəldi, həm inanmadım qazanacağa. Üstündən 6-7 ay keçdi, yenidən oktyabr ayından mən başladım deməli YouTube-a. Artıq 5 aydır ki, YouTube-u davam elətdirirəm. Bir ay bundan öncə mən yenidən YouTube-u dayandırmaq istədim. Çünki yəni əziyyətimin qarşılığını görmürdüm. 200-300 baxışdan artıq baxış olmurdu videolarıma. Biz də ki, yəni əmək sərf edirik. Onun qarşılığında nəsə əldə edək. Onu görməyəndə mən artıq dayandırmaq istədim. Yəni, bir-iki xanım var ki, sağ olsunlar, onlar məni həvəsləndirdilər. Dedilər ki, Natıvan xala, davam elə, sən nə itirirsən ki? Yəni, itirəcəyin bir az zəhmət çəkməyin olacaq da. Yəni, bir az da döz, yəni, yaxşı olmaz buraxarsan. Sonra birdən-birə mənim abunə saylarım artmağa başladı, mənim baxış saylarım 200-300-dən qalxdı, 10.000-ə, 15.000-ə, hətta kanalımda 200.000-i keçən baxış sayım var, 50.000-i, 100.000-i keçən baxış saylarım var. Orta hesabla 10.000, 15.000, 20.000, yəni baxış saylarım var. Yəni, bugünkü gün üçün min şükür, yəni mən razıyam. İnşallah daha da artar, daha da yaxşı olar. Nə sizə demək istəyirəm? Həmin onlayn biznesdə, yəni YouTube da onlayn biznesdə, xanımlar, evimizdə oturaraq işimizi idarə ediriksə, qazanc əldə ediriksə, bu da onlayn biznesdir. Yəni, bu da çox insana əl çatmaz gəlir. Mən özüm də inanmırdım, artıq mən qazanc əldə edirəm. Ona görə həmin onlayn biznesdə mən maraqlanmışam. Mən də həmin komandaya qoşulacam, sizə də məsləhət görürəm, əl uşaqlı xanımlara demək istəyirəm. Ağır zəmanədə yaşayırıq, ailəmizə, uşağımıza, yoldaşımıza kömək olmalıyıq. Yəni, bu imkanın insanlara aid deyil, bizim kimi insanlara aiddir. Biz, yəni, 5 manat, 10 manat da evimizdə oturaraq qazanc əldə edəriksə, bu böyük bir şeydir. Ola bilər, imkanlı insanlara gülməli görünsün bu rəqəm, olsun. Amma bizim kimi insanlar üçün bu çox böyük rəqəmdir. Bəlkə də, nə bilim, həyatımızı dəyişəcək bir rəqəmlərdir. Ona görə də mən sizə məsləhət görürəm. Həmin xanımın İnstagram səhifəsini, Nərminə xanımın İnstagram səhifəsini, WhatsApp nömrəsini, hamısını videonun aşağısında qeyd edəcəm. Yəni, bu xanımla əlaqə saxlayın, daha ətraflı xanım sizə məlumat verəcək. Yenə qeyd edirəm, itirəcəyiniz heç bir şey yoxdur. Bu, demək, onlayn biznesdə
limitsiz gelirler var. 21 günden bir ilk gelirler 400-500 manattan başlayır. Sonra 800, 1000, 2000, 3000, hatta 4000 21 günden bir gelir elde eden hanımlar var. Yani devlet tarafından təsdiqlənmiş resmi işdir. Bundan əlavə, yəni müəyyən mərhələlər var da xanımlar orada. Müəyyən mərhələləri keçdikdən sonra qızıl direktor rütbəsi var. Həmin rütbəni qazandıqdan sonra hətta işləməsək belə, məsəl üçün mən həmin komandaya qoşulsam, həmin qızıl direktor rütbəsini əldə etsəm, işləməsəm belə 21 gündən bir mənim kartıma 800 min manat arası, yəni gəlir gələcək kartıma. Əgər həmin gəlir məni qane edərsə, mən işimi dayandırıb komandadan da ayrıla bilərəm, ancaq 21 gündən bir həmin gəliri əldə edəcəm. Yəni yenə də deyirəm, bizim itirəcəyimiz heç bir şey yoxdur. Evimizdə oturmuşuq. Sadəcə biraz əmək sərf edəcəyik. Bizdən pul istəmirlər, orada par istəmirlər. Sadəcə həmin xanıma yönlənin, əlaqə saxlayın həmin xanımla. Müəyyən mərhələlərdən keçəcəyik. 3 ay, 5 ay bizə sərf edəcəksə bu işlə məşğul olacaq. Sərf etməyəcəksə yox. Onu da sizə qeyd edim ki, xanımlar, mən deməli YouTube-u birini qoyub birini danışıram. Bir ildən artıqdır açmışam. Oktyabr ayından bu tərəfə az qalır il yarımda olsun mən açmışam. Mən yanvar ayından qazanc əldə etməyə başlamışam. Düzdür, oktyabrdan qazanc əldə edirəm. Oktyabr, noyabr, dekabr demək olar ki, heç nə qazanmamışam da. Yəni düzdür, qazanmışam, yəni onu qazancı hesab etmək olmaz. Yəni mən əsas qazancımı yanvar ayından başlamışam. Yanvar, fevral, inşallah üzü yuxarı gedərəm. Yəni onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bir il, iki aydımı, bir il, üç aydımı mən hələ indi qazancı əldə etməyə başlayıram. Ona görə də hər bir iş zəhmət tələb edir. Hər bir iş əmək tələb edir, xanımlar. Əmək verməsək, zəhmət çəkməsək, yəni heç bir qazanc mənfəət əldə edə bilmərik. Bu onlayn biznesdə onun kimi, inşallah mən özümdə oğlumu razı salacağım, bu komandaya qoşulacağım. Qoy bizim 3 ayımız, 5 ayımız, 1 ilimiz geçsin. İnşallah ki, biz də qazanarıq, gəlir əldə edərik. Onlayn bizneslə məşğul olan xanımlar, ev alan xanımlar var, maşın alan xanımlar var, həyatını dəyişən xanımlar var. Yəni, yenə də deyirəm, qulağa biraz inandırıcı gəlmir, ancaq inanmaq lazımdır. Yenə qeyd edirəm, YouTube, mən YouTuberəm, YouTube-da çalışıram, bu da onlayn biznesdir. Bir ildən artıq, vaxt keçdikdən sonra artıq mən qazanc əldə eləməyə başlayıram. Demək ki, müəyyən yolu qət eləməliyik ki, biz qazanc əldə eləyə bilər. Yəni, eləyə bilməliksə də, yəni nə gedir ki bizdən? Biraz yəni, zəhmətimiz gedəcək, əməyimiz gedəcək. İnsanlar həyatda nələr risk edirlər? Biz də biraz qoy əmək verək, zəhmət verək də, yəni. Yəni, bir də onu demək istəyirəm ki, xanımlar, Ələyəsəlindən belə bir hədis var, deyir, kimin sizdən üstün olması önəmli deyil. Sizin üçün önəmli olan kiminsə sizdən üstün olması deyil. Adətən biz deyirik ki, filan kəsin hər bir şey yerində, hər bir imkanı yerində biz nə əziyyət çəkirik. Biz onları düşünməməliyik, onlarla necə deyərlər, kafamızı yormamalıyıq. Bizim üçün önəmli olan, Ələyəsəlam hədisində buyurulur ki, bizim üçün önəmli olan kiminsə bizdən üstün olması deyil, bu günümüzün dünənimizdən üstün olmasıdır. Yəni, biz çalışaq, yenə də deyirəm, başqaları üçün, imkanlı insanlar üçün gülünc görünən rəqəmlər bizim həyatımızı qurtara bilər. Biz çalışaq, həmin o rəqəmləri, həmin o qazancları əldə edək. Bu günümüz dünyamızdan, yəni bizim üçün yaxşı olsun, şərait olsun bizim üçün, qazanc əldə edə bilək ki, uşaqlar edə bilək ki, uşaqlarımız üçün də yəni nələrsə edə bilək ki, uşaqlarımızın yanında üzümüz ağ olsun. Bu qədər xanımlar, yəni mən sizə məsləhət görürəm. Həmin xanımın, Nərminə xanımın adını, WhatsApp nömrəsini, Instagram səhifəsini videonun altında qeyd edəcəm. Həmin xanımla əlaqə saxlayın. Daha ətraflı həmin xanım sizə məlumat verəcək. Bu qədər.
Xanımlar, mən çuğundur salatı edəcəm. Bunun üçün 5 ədəd çuğundur götürmüşəm, balaca. Bu ölçüdə çuğundurlar götürmüşəm. Çuğundurların yapaqlarını, qabığını soyuram. Belə dilim halında doğrayıb, suda bişirirəm. Yəni, suyunu da elə tökürəm ki, suyu çəkilənə yaxın çuğundur bişəcək. Yəni, çuğundurun dadı suda yetməsin. Suyu çox dökmürəm. Suyu elə tökürəm ki, çuğundur bişir. Əgər bişmirsə, biraz da su əlavə edirəm. Sonra belə aş üzərindən süzürəm, gətirirəm. İndi dəndədən keçirəcəm. Deməli, 5 ədəd çuğundur götürmüşəm. Burada qoz ləpəm var. Nə qədər geçsə istifadə edəcəm. Duz var, şəkər tozu. 3 diş sərimsaq götürmüşəm. Burada da simetanla mayonezi qarışdırmışam. İndi, yəni bəs etməsə yenə əlavə edəcəm. İndi mən başlayım. Çuğundurlarımı dəndədən keçirdim. Bu istəyə bağlıdır, xanımlar. Kim istəyir, rəndənin böyük gözündən keçirə bilər. Kim istəyir, rəndənin kiçik gözündən keçirə bilər. Çuğunduru rəndədən keçirdim. İndi qozu rəndədən keçirdəcəm. Qozu da çox balaca gözündən keçirmirik. Yiyəndə yəni hiss olunsun ağızda. Yiyəndə hiss olunanda daha ləzzətli olur. Çox belə narın olanda balaca gözündən keçirdəndə yiyəndə heç hiss olunmur. Mən ən çox sevdiyim salatdır bu salat. Salatda da ən çox sevdiyim qozdur. Mimoza salatında da, çuğundur salatında da ən çox sevdiyim, yəni qozun çox olmasıdır. Mən bunu ilk dəfə yiyəndə, xanımlar, 96-cı ildə Moskvada ilk dəfə bu salatı yemişəm. Əvvəllər yəni, evdə edəndə heç sevmirdim, yemirdim, heç yeməmişdim. 96-cı ildə Moskvada olanda rus qonuşum verdi mənə. Yedim, mənə çox ləzzət elədi. Yəni, hələ də o dadı ala bilmirəm. Həmin vaxt mən o qonuşumdan soruşdum ki, bəs içinə nələr vurmuşsunuz? Onda mən ondan eşitdim ki, şəkər tozu da vurur. Yəni, bizdə evdə heç vaxt şəkər tozu vurulmuyub. Ancaq mən rus qonşum dedi ki, mən şəkər tozu da vururam. Bir yemək qaşığı qədər. Yəni, ona görə mən də vururam. Xanımlar, yaxından göstərim sizə bu cür. Qozu bu cür. Yəni, çox balaca etmirəm, böyük-böyük edirəm ki, yiyəndə hiss olunsun. Məncə bu salata dad verən qozdur, bir də sarımsaqdır. Xanımlar, yaxından göstərim. Qoz bu qədər. Bu qədər tökürəm qozu. Yəni, qozu biz çox sevirik. İndi sərimsağı rəndədən keçirdim. Sərimsaq da, xanımlar, istəyə görədir. Yəni, kim nə qədər istəyir. Biz sərimsağını da çox xoşlayırıq. Mən sərimsağı həmişə başqa rəndədən, bu cür balaca rəndədən keçirdirəm. Çünki nə qədər yusaq da sərimsağın iyi getmir, qalır.
sarımsağı başqa rəndədən kesirdirəm xanımlar. Məsəl üçün bu rəndədən ancaq qoz, bu cür şeylər kesirdirəm. Soğanı kesirdiyim rəndə başqadır. Yəni bu balaca olduğu üçün bunu soğana, sarımsağa istifadə edə bilmərəm də. Bunu sarımsağ kesirdirəm bu rəndədən. Soğanın da rəndəsi başqadır. Çünki mən elə gəlir ki, bunları nə qədər yusaq da iyiləri getmir. Mən elə gəlir. Ona görə də onların rəndəsi başqadır. Bir də ağ sabunu ki rəndədən kesirdirəm, onun da rəndəsi başqadır. Sarımsağ, soğan, ağ sabun. Bunları ayrı-ayrı rəndələrdən kesirdirəm. Yerdə qalan nə lazımdırsa eyni rəndədən kesirdirəm. Düzdür, indi xanımlar deyəcəklər ki, ağ sabunu qazana da vururuq, sonra qazanda yemək yemirik, qazanın altına vururuq falan filan. Başa düşürəm də, yəni ki, bilmirəm də, ayrı eləmişəm, rəndələri ayrı eləmişəm, ayırmışam. Bunlar da belə xanımlar, mən bunları götürüm. İndi xanımlar duzunu vururum. Hələlik bəsdir bu qədər. Şəkər tozunu da vururum. Sizlər necə edirsiniz xanımlar? Şəkər tozundan istifadə edirsiniz? Çünki mənim yəni yaxınlarım, bacılarım şəkər tozunu istifadə etmirlər. Ancaq mən istifadə edirəm. Burada bir yemək qaşığından artıq idi xanımlar şəkər tozu. Biraz saxladım. Biraz saxladım. Burada mayonezlə smetanı qarışdırmışam. İndi görməsə yenə əlavə edərəm. Xeyirlidir, çoxundur. Yəni, münasibdir. Sizlər dedin, xanımlar. Bəs edəcək. Mayonezi bəs edəcək. Başqa qaşıq götürürüm. Xanımlar, bu cür streçi açıram. Salatı yığıram kasanın içərisinə. Qoyuram, bir yarım saat soyucuda qalır. Yarım saat olmasın, bir 10-15 dəqiqə. Qalır. Həm salat özünü tutur, yəni salat hazırlayan kimi yemirik ki, onsuz da. Süfrəyə vermək üçün də. Bu cür. Yəqin ki, sizlər də belə edirsiniz. Bu cür, xanımlar. İndi bunu qoyacaq soyuducuya, bir 15 dəqiqə, 20 dəqiqə, lap yarım saat qalacaq, salat özünü tutacaq. Ondan sonra bir böyük qaba, süfrəyə verəcəyim qaba çevirəcəm belə. Üstündə qozla, rəndədən kesirmiş qozu tökəcəm belə, bəziyəcəm. Cür xanımlar. Sonraki halini də sizə göstərəcəm. Salatım yarım saat qaldı soyucuda. İndi süfrəyə verəcəyim qaba.
yerleştireceğim. Artık salat özünü tutup bu tür hanımlar. Biraz burada eğriler var hanımlar, düzeltirim. Yani özümüz olanda ne olar, öz ailemiz olanda ne olar? Yani süfriye verende koy, görünüş olarak yaxşı olsun, ürəyə açan görünsün. Böyle. Sonra hanımlar, böyle qoz ləpəsini. Bu cür. Həm bəzək olaraq yaxşı görünür xanımlar, görüntü olaraq, həm də ki, biz qozu sevirik də. Bu cür. İnşallah uşaqlarım işdən gələndə nuşicanla yiyərlər. Hazırlayıb yiyən hər kəsə də nuş olsun. Xanımlar, salatım çox dadlı alınıb, sizlər də edin, hər bir xanımın bacaracağı asan bir salatdır, edə biləcəyi asan bir salatdır, o qədər də malzemə getmir bu salata, sizlər də hazırlayın, nuş edin. Mən videomu sonlandırmaq istəyirəm xanımlar, sizinlə sağollaşıram, sağ olun, Allah amanında qalın.